Yanvarın 18-də Başnazir Əli Əsədovun sədirliyi ilə keçirilən müşavirədə ölkədə ərzaq təhlükəsizliyi, qiymət artımı və qarşıda duran vəzifələr müzakirə olundu. Başnazir 2021-ci ildə ümumi daxili məhsulun 5,6% artdığını, onun həcminin 92,8 milyard manat təşkil etdiyini bildirib. Eyni zamanda qeyri-neft sektoru üzrə artımın 7,2% sənaye istehsalı, 5,2% qeyri-neft sənayesinin isə 18,9% artdığı qeyd olunub. Ölkənin strateji valyuta ehtiyatlarının 2,5 milyard dollara yaxın artaraq 53,2 milyard dolları ötdüyü və xarici dövlət borcunu 6 dəfədən çox üstələdiyi bildirilib. Bütövlükdə 2021-ci ildə ölkədə makroiqtisadi və maliyyə sabitliyi təmin olunub. Bu artımların ölkənin ərzaq təhlükəsizliyinin təminatında rolu necə olacaq və ölkədə süni qiymət artımının qarşısının alınması üçün hansı tədbirlər görülür? Suallarımızı Nazirlər Kabinetinin rəsmisi İbrahim Məmmədov cavablandıracaq. Xoş gördük sizi İbrahim müəllim. Xoş gördük Xatirə. İbrahim müəllim, ölkədə hansı məhsulların qiymətində artım müşahidə edilir? Bu artımların səbəbləri nədir? Ümumiyyətlə qlobal bahalaşmanı şərtləndirən əsas faktorlar nələrdir? Buyurun. Teşekkür ederim, çok sağ olun. Bəli, bu bütövlükdə global bir problemdir. Bütün dünyada inflyasiyanın artması prosesi gedir. Deməli, təminat zənciri pozulub, ekoloji problemler var. Dünyada quraqlıq vs. kimi ekoloji problemler var. Və dediğim gibi, dəyər zəncirinin qırılması, tələb-təklif arasında balansın pozulması və başqa geosiyasi problemler de var. Geosiyasi problemler bilirsiniz ki, dövlətlər arasında münasibətləri gərginləşdirir və bu fonda dövlətlər daha çox yəni ki, ehtiyat toplamağa və daha gərgin və kataklizmlər olan bir mərhələyə ərzaq təminatını, ehtiyatlarını gücləndirməklə yəni ki, reaksiya verirlər. Ona görə də deməli, qlobal miqyasda ərzaq məhsullarının, əsas ərzaq məhsullarının deməli, inflyasiyası müşahidə olunur. Bizdə də əsasən bizdə idxaldan yaranan inflyasiyadır. Bu monetar inflyasiya deyil. İdxal olunan məhsulların qiymətinin artmasıdır. Bu da səbəb də odur ki, dediyim kimi istehsalçı ölkələr qiymətləri qaldırırlar. Biz əsasən Qazaxıstan və Rusiyadan idxal edirik. Yəni ki, əsas ərzaq məhsulları içərisində taxıl mühüm yer tutur. Və Rusiyadan da idxal olunan məhsulun qiyməti artıq artıb. Və bildiyiniz kimi orada indeksləşdirmə belədir ki, hətta hər həftə bu qiymətlərə yenidən baxırlar və hər həftə qiymət artımı müşahidə olunur və gələcəkdə də artacağı ehtimal olunur. Təsəvvür edin ki, məsələn, 2021-ci il ərzində Rusiyadan deməli, buğda ixracına qoyulan rüsum ilin əvvəlində 28 dollar idisə, ilin sonuna artıq 95 dollara, ilin sonlarına doğru 95 dollara çatmışdı və bu aydan artıq 98 dollara çatıb və ilin əvvəlində 250 dollara təqribən 250-53 dollara olan deməli, buğdanın tonu artıq 340 dollara qədər artıb və bu getdikcə artmağı ehtimalı var və bütün bu inflyasiya deməli, bizim idxal etdiyimiz inflyasiyadır və siz dediniz ki, hansı? Əsasən ərzaq məhsullarındadır. Yəni ki, bugün Azərbaycanda olan inflyasiyanın 60 faizi belə demək mümkündürsə, ərzaq məhsullarının payına düşür və biz də bunu təbii ki, idxal edirik. Ona görə də yəni ki, hökumətə cənab prezident bu tapşırığı verdi. Televiziyalara müsahibəsində cənab prezident buğda ilə bağlı vəziyyətin nədən ibarət olduğunu dedi və dedi ki, hər hektardan bizdə orta hesabla 32-33 sentner buğda alınır. Amma yəni ki, biz yerli istehsala üstünlük verməliyik. Yaranmış situasiya bunu tələb eləyir və yerli istehsalın səviyyəsi 40-42-45 sentner olarsa orta ölkə üzrə orta göstərici məhsuldarlıq və bu belə olan halda biz öz daxili tələbatımızı ödəyə bilərik və təbii ki, cənab prezidentin göstərdiyi bu artıq strateji xətti, strateji xətt ondan ibarətdir ki, biz mümkün qədər daxili istehsala üstünlük verməliyik və ikinci daxili istehsalda da biz keyfiyyətin və intensivliyin artırılmasına üstünlük verməliyik və bu strateji bir xətti, bu göstəriş verildi. Bundan sonra Nazirlər Kabinetində təbii ki, bu göstərişdən irəli gələrək
deməli, iclas keçirildi. İclasda yenə dünyadakı vəziyyət müzakirə olundu və belə qərara gəlindi ki, Cənab Prezident tapşırığına uyğun olaraq yerli istihsala üstünlük verilsin. Ümumiyyətlə, Nazirlər Kabinetində iqtisadi blokun iştirakı ilə geniş bir yəni ki, iclas oldu. Bu iclasda qəbul olunan qərarlar qəbul olundu və əsas istiqamətlər, əsas prinsiplər müəyyənləşdirildi və bu, dediyim, 6 əsas prinsipdir. Ki, hansı prinsiplərdir ki, bu prinsiplərin üzərində artıq tədbirlər planı, yəni ki, hazırlanacaq. Prinsiplər nədən ibarətdir? Prinsiplərin ən baza prinsip Cənab Prezidentin göstərdiyi istiqamətdir. Bu, yerli istihsalın stimullaşdırılmasıdır. Ərzaq təhlükəsizliyində, əsas ərzaq məhsullarının istihsalında yerli istihsalın həcminin artırılmasıdır. Əsas strateji hədəf budur. Yəni, həcmin artırılması, maya dəyərinin aşağı salınmalısıdır. Yəni, istihsal olunan məhsulun maya dəyərinin aşağı salınması, keyfiyyətinin yüksəldilməsi. Ona görə ki, intensiv biz təbii ki, 100% təminata ehtiyac da yoxdur. Ya bunu indi bilmirik, mümkündür, mümkün deyil. Amma keyfiyyətin artırılması, intensivliyin artırılması yəqin ki, bu ikinci bir hədəfdir və bir də həcmin artırılması. Bunlar strateji hədəflərdir. Bəs ikinci prinsip, bundan çıxan, bu prinsipdən çıxan yerdə qalan prinsiplər var və ikinci prinsip odur ki, hökumətin qəbul etdiyi qərar və baş nazirin çıxışında da, yekun çıxışında da göstərdiyi istiqamət ondan ibarətdir ki, hökumət idxalı deyil, istihsalı subsidiyalaşdırmaq, yəni ki, xəttini qəbul edir. Və hökumət indiyə qədər çörəyin qiymətinin sabit qalması üçün bütün tədbirləri görüb, yəni ki, idxalı subsidiyalaşdırmaq nə qədər sərfəli idisə, iqtisadi məntiqə uyğun idisə, o həddə qədər idxal subsidiyalaşdırıldı. Amma subsidiyaların həcmi artdığına görə artıq subsidiyalaşdırma iqtisadi səmərəlilik, yəni ki, səmərəliliyini itirir və həmin subsidiyanın başqa daxili məsələlərin həllinə yönəldilməsi daha sərfəli olur. Məsələn, sosial müdafiəni təmin etmək üçün həmin deməli, subsidiyaya xərclənən vəsaiti az təminatlı ailələrin deməli, müavinət üçün, onların sosial müdafiəsi üçün yönləndirilir. Bundan əlavə həmin vəsait daxildə çox bahalı infrastrukturların həyata keçirilməsi üçün, infrastruktur layihələrinin həyata keçirilməsi üçün istifadə oluna bilər. Məsələn, suvarma kanallarının genişləndirilməsi, yenidən qurulması, su itkisinin qarşısının alınması, şoranlaşan torpaqların deməli, şoranlaşmasının, meliorativ tədbirlərin görülməsi və deyim ki, 21 dekabrda yəni ki, Nazirlər Kabinetində ekoloji problemlərin həlli ilə də bağlı iclas keçirilmişdi və o iclasda da bu məsələlər qoyulmuşdu ki, bu ekoloji problemlər də təbii ki, ərzaq istehsalından mani olur. Buna görə də ən ciddi məsələ burada, yəni ki, yerli istehsalın stimullaşdırılmasından sonra ikinci mühüm prinsip idxalı deyil, istihsalı subsidiyalaşdırmaq xəttidir. Bundan sonra mən sizə deyim ki, yəni ki, üçüncü mühüm prinsip əsas ərzaq məhsullarının qiymətinin liberallaşdırılmasıdır. Və burada artıq qeyd olundu, yəni ki, hökumətin iclasında da qeyd olundu ki, qiymətlərin liberallaşdırılmasının və bazar qiymətlərinə uyğunlaşdırılmasının alternativi yoxdur. Yəni ki, bu sahibkar üçün mühüm stimuldur. Ona görə ki, sahibkar bilməlidir ki, qiymət ona administrativ müəyyənləşdirilmiş qiymət qoyulmayacaq. Bazara uyğun qiymət qoyulacaq və o bunu hesablaya bilir, özünün gəlirini, çıxarını hesablaya bilir və bu bazar iqtisadiyyatı üçün çox mühüm bir məqamdır və belə ki, biz bunu məsələn artıq dördüncü prinsip kimi yəni ki, qeyd edə bilərik. Qiymət artımı, istihsalın genişləndirilməsi, sahibkarlığın inkişafı və yeni iş yerlərinin yaradılması üçün bir fürsət kimi yəni ki, istifadə oluna bilər və hökumətin iclasında qəbul olunmuş qərarların sırasında bu üçüncü və dördüncü prinsiplərdə yəni ki, bundan ibarətdir və bu məsələdə iki qırmızı xətt müəyyənləşib, yəni ki, bu qiymətlərin liberallaşdırılmasında iki qırmızı xətt var və o iki qırmızı xəttin arasındakı yəni ki, dəhlizdə getmək lazımdır. Yəni ki, hökumət bunu müəyyənləşdirib. Birincisi, süni qiymət artımına yol verməmək. Siz bu sualı yəqin ki, vermək istəyirdiniz.
İkincisi sahibkarın marjasının təmin olunmasıdır. Yəni bir tərəfdən süni qiymət artırımına yol verməmək əsas prinsipdirsə, ikincisi yəni ki administrativ bir fiksə olunmuş qiyməti qoyub bu qiyməti aşmaq olmaz. Yəni ki bu məsələdə də sahibkarın qazancını gözləmək lazımdır ki, məsələn hər çörəkdə 5 qəpik, 7 qəpik bilmirəm. İndi orada yəqin ki dəqiqləşdirəcəklər, yəqin ki dəqiqləşdirilib qiymət. Yəni ki bu iki qırmızı xətt var. Bir, süni artım olmamalıdır. Yəni ki möhtəkirlik olmamalıdır. Ajiyataj yaradılması üçün xüsusi olaraq məkirli planların qarşısını almaq üçün süni qiymət artımının qarşısı alınmalıdır və iki, sahibkarın marjası onun əlindən alınmamalıdır. Onun qazancı qorunmalıdır və sizin dediyiniz kimi yəni ki monitorinqlər keçirilir bununla bağlı. Bəli, hansı tədbirlər? 68 şəhər və rayonda burada deməli İqtisadiyyat Nazirliyi yanında antiinsar və istehlak bazarına nəzarət dövlət xidmətidir, dövlət vergi xidmətidir, qida təhlükəsizliyi agentliyidir və hər bir rayonda yerli icra hakimiyyətinin nümayəndələridir, təmsilçiləridir. Onların iştirakı ilə yəni ki monitorinqlər keçirilir ki yəni ki süni qiymət artımına yəni ki imkan verilməsin. 5-ci prinsip haqsız rəqabətə yol verilməməsidir. Yəni antiinsar və istehlak bazarına nəzarət dövlət xidməti bunu da nəzarətində saxlayacaq. Bu çox mühümdür. Ona görə ki kiçik deməli sexlər var, çörək istehsalçıları var və onların da hüquqları qorunacaq ki haqsız rəqabət meylləri olarsa, bu təzahürlər olarsa onların qarşısı dərhal alınacaq. Və subsidiyalarla bağlı. Və 6-cı prinsip subsidiyalarla bağlıdır. Bu da baş nazirin yəni ki yekun nitqində belə bir tapşırıq verir ki, biz bu prinsipə əməl eləməliyik. Subsidiyaların nəticəyə görə verilməsi. Yəni nə qədər buğda istehsal olunubsa və o standartlara cavab verirsə, məsələn orada glutenin səviyyəsi var, 23% olmalıdır, 3-cü sinifdirsə buğda və nəticəyə görə subsidiyanın verilməsi. Antiinflyasiya tədbirlərinin gücləndirilməsi ilə haqqında tədbirlər planının yaradılması üçün hökumətə tapşırıq verilib. Burada Mərkəzi Bankdır, İqtisadiyyat Nazirliyidir, Statistika Komitəsidir, Dövlət Gömrük Komitəsidir, Kənd Təsərrüfat Nazirliyidir, Maliyyə Nazirliyidir və bütün onların iştirakı ilə ona tapşırılıb ki, bir antiinflyasiya tədbirlərinin gücləndirilməsi ilə bağlı tədbirlər planı yəni ki, hazırlansın. Deməli, İbrahim müəllim, siz yerli istehsalın stimullaşdırılması ilə bağlı prezidentin təklifini qeyd elədiniz. Yerli istehsalın stimullaşdırılması ilə bağlı prezidentin qarşıya qoyduğu bu tələblərin icrası ilə bağlı bizim potensialımız varmı və problemlərimiz nədən ibarətdir? Bizim potensialımız var. Yeri gəlmişim bir fikri sizə deyim ki, artıq yəni ki yanvarın 18-də iclasda tapşırıq verilib, artıq işçi qrupu yaradılıb. Həmin antiinflyasiya tədbirlərin gücləndirilməsinə dair tədbirlər planının hazırlanması üçün işçi qrupu yaradılıb. İşçi qrupu ilk iclasını da keçirib və gözlənilir ki, yanvarın sonuna 30-u, 31-i bəlkə yəni ki bu günlərə artıq tədbirlər planının ilkin layihəsi müzakirəyə yəni ki çıxarılsın. Yəni hökumətin müzakirəsinə çıxarılsın. Yəni iş sürətlə gedir. Yəni ki, bu onu göstərir ki, nə qədər bu məsələnin üzərində ciddi dayanılıb. Qaldı ki, sizin sualınızın ikinci tərəfinə, yəni ki, bizim potensialımız varmı? Ötən illərdə bu potensial yaradılıb. Yəni ki, istehsalın artırılması boş yerdən deyil. Sizə deyim ki, məsələn, baza nədən ibarətdir? Məsələn, biz taxıl istehsalından 60%, 60-62% özümüzü təmin edirik. Bu artıq bir bazadır. İkincisi, ət və ət məhsulları üzrə tələbatın 85% yerli istehsal hesabına ödənilir. Bitkisilik və dənli məhsullar üzrə 68%, meyvə tərəvəz üzrə isə 100% yerli deməli istehsalın hesabına biz tələbatımızı ödəyirik. Bu artıq bir bazadır. Yəni biz burada söhbət sıfırdan başlamaqdan getmir. Amma bundan əlavə də ötən illərdə istehsalı bir qədər də genişləndirmək, məsələn taxıl istehsalında ərzaqlıq buğda istehsalında öz tələbatımızı ödəməyin 85%-nə çıxmaq üçün məsələn bir mexanizmlər yaradılıb. Məsələn agro-leasing mexanizmi yaradılıb.
agrolizing mexanizmi çox effektli mexanizmdir. Texnika ilə və başqa zəruri istehsalı genişləndirmək üçün başqa zəruri deməli faktorlarla təmin edir. Yəni ki, fermerləri. İkinci güzəşli kreditlərdir. Bilirsiniz ki, uzun illər güzəşli kreditlər verilir. Və sizə deyim ki, sahibkarlığın inkişafı fondunun 2021-ci ildə verdiyi güzəşli kreditlərin 58%-dən çoxu məhz aqrar sektora verilib. Məhz aqrar sektora verilib. Bundan əlavə aqrar kredit və inkişaf deməli fondu var, yəni ki, xidmət var. Bu onların da kreditlərinin böyük hissəsi elə aqrar sahəyə verilir. Əsas hissəsi əsasən aqrar hissəyə verilir. Bundan əlavə 2021-ci ildə 441 milyon manat subsidiya verilib. Aha. Subsidiya verilib və bunun 250 milyondan yuxarı 260 milyona yaxını bu əkin sahəsinə verilib. Və bütün bunlar yəni ki, bir baza yaradıb və bundan əlavə də biz bilirsiniz ötən illərdə aqroparklar yaradılıb. 33 aqropark artıq fəaliyyətdədir. Burada iri fermer təsərrüfatları var və iri fermer təsərrüfatlarında məhsuldarlığı artırmaq daha asandır, rahatdır və bu aqroparkların yaradılması da bu 51 olmalı. Yəni hələ yerdə qalan hissəsi də yaradılacaq. Heyvandarlıq kompleksləri yaradılıb. Heyvandarlıq kompleksləri, yəni ki bu 5000 başlıq və s. belə iri heyvandarlıq kompleksləri var ki, onlar ölkənin yəni ki başqa ət və ət məhsullarından yanaşı həm də başqa süd məhsulları ilə yəni ki təminatında mühüm rol oynayırlar. Aqrar sığorta mexanizmi işləyir. Aqrar sığorta təbii fəlakətlərdən və s. Yəni ki force major situasiyalardan ən mühüm strateji sayılan ərzaq məhsullarının deməli məhsullarına görə yəni ki sığortanı sığortalayır və bu da fermerlərə bir arxayınlıq gətirir ki onlar bu məhsulların istehsalına başlasınlar. Bundan əlavə işğaldan azad olunmuş ərazilərdə bizim torpaqlarımız var və 100 min hektar əkinə yararlı torpaq istifadəyə veriləcək və buradan da məhsul götürüləcək. Yeri gəlmişkən artıq yəni tapşırıq da verilib ki həmin torpaqlarda ənənəvi həmin regionların ixtisaslaşdığı və təbiətinin imkan verdiyi məhsullar istehsalı ilə yanaşı yeni yüksək keyfiyyətli məhsul növləri də həmin yerlərdə istehsal olunsun. Və çox mühüm bir məsələ var kənd təsərrüfatında, bu suvarma ilə bağlıdır, su faktorudur. Və bilirsiniz ki, bizdə su qıtlığı var idi, bu müşahidə olunurdu, amma indi işğaldan azad olunmuş ərazilərdə çox böyük su mənbələri var və bu su mənbələrindən səmərəli istifadə ilə bağlı prezidentin tapşırığı var. Bunun üzərində iş gedir. Müvafiq yəni ki, komissiya var, su məsələlərində məşğul olan komissiya və su ehtiyatlarından da yəni bizim yəni ki, gələcəkdə bir problemlərimiz olmamalıdır. Hər halda yəni ki, mümkün qədər bu təmin olunacaq. İbrahim müəllim, prezident ərzaq təhlükəsizliyinin təmin olunması üçün xarici ölkələrdən əkin sahələrinin icraya götürülməsi ilə bağlı məsələni gündəmə gətirmişdi. Ümumiyyətlə bu məsələdə bununla bağlı yəni ki artıq məlumdur, mətbuatda da getdi. Cənab prezidentin Ukraynaya səfəri zamanı belə bir danışıqlar aparılıb. Bu danışıqlar yəqin ki davam etdirilir və Ukraynanın qara torpaq yəni ki zonadır, yüksək məhsuldarlığa malikdir Ukrayna torpaqları və bu kommersiya əsaslarında bu imkandan, potensialdan istifadə olunacaq. Ukrayna da bundan maraqlıdır. Və bununla da cənab prezident həm bu elə yerli istehsal kateqoriyasına aid ola bilən bir, aid edə bilərik yəni ki, bu planı. İkinci tərəfdən biz şaxələndiririk. Yəni ki, idxal sahələrini, mənbələrini deməli, şaxələndiririk. Ona görə ki, Qazaxıstan var, Rusiya var və indi Ukraynadan da idxal etmə imkanı var. Yəni, burada bir, idxal imkanı şaxələndirilir. İki, Azərbaycan şirkətləri üçün, yəni ki, özünün istehsal etdiyi bir, yəni ki, istehsal imkanları genişləndirilir və keyfiyyət yüksəlir. Ona görə ki, dediyimiz kimi, yəni orada məhsuldarlıq çox yüksəkdir və istehsal olunan buğdanın keyfiyyəti də, yəni ki, çox yüksəkdir və bizdə də bu məsələ artıq qoyulub və keyfiyyətin artırılması, istehsal həcminin artırılması və maya dəyərinin aşağı salınması çox mühüm bir yəni ki, strateji hədəfdir və bir də
güzəşli kreditlər mexanizmi devam edəcək və subsidiyalaşdırma da nəticəyə görə, keyfiyyətə görə subsidiyalaşdırma siyasəti də devam edəcək və bunun gələcəyinə biz nikbin baxırıq. Təşəkkür edirəm İbrahim mənim, çox sağ olun. Çox sağ olun dəvətinizə görə. Qonağımız Nazirlər Kabinetinin rəsmisi İbrahim Məmmədov idi. Biz ölkənin ərzaq təhlükəsizliyinin təminatı və süni qiymət artımının qarşısının alınması üçün görülən tədbirləri müzakirə edirdik. Görüşənədək.